İzləyicilərimiz, kupçalı ev axtarırdınız və büdcəniz az idi. Sizlərə Kristal Abşeronda bir dənə iki otağa perezilka mənzil tapmışam. Zal studiodur, kupçalıdır, kupçası hazır əldədir. Qiymət də 67 min manatdır. 67 min manata kupçalı ev tapmışam. Hər birinizin sabahı xeyir olsun, gününüz uğurlu və xoş keçsin. Əsas giriş hissəsindən təqdimata başlayaq. Bax, içəri daxil olursan, burada yerləşir solda sanitar qovşağı, duş kabininə kimi yığılıb hazırdır. Bu evi alıb rahatçılıqla bugünkü 400 manata da kirayə verə bilərsiniz. Yer bambukdur. Bu evə yalnız lazım olan, görürsünüz, bu uzun müddət yaşayış yox deyə bu bir-iki yerdən aboy atıb, onları yapışdırırsınız kleylə yerinə. Mətbəx mebeli yığdın, içinə əşya qoy. 400 manata bugünkü bu evin kirayə qiymətidir. İçində kombisi, bax buradadır, radiatorları buradadır. Çək təqdim elə balkonu. Kombisi də ECA-dır. Balkonuna mı görürsünüz, səliqəli. Bax burada da bir otaq gəlir yeri üçün çox qəşəngdir. Bilirsiniz, yəni bu kvadratlar, bu binalarda 74-75 min manatdır. Bu ev təcili satıldığı üçün 67 min manata. Nə sonuncu mərtəbədir, nə birinci mərtəbədir. 15 mərtəbəli binanın 10-cu mərtəbəsidir. 15 mərtəbəli binanın 10-cu mərtəbəsidir. 67 min manat. Xırda, çox cüzi bir endirim nəzərdə tutulub. Gəlin, sahib olun bu evə. Sonra deməyin ki, yaxşı mənzillər tapmamışsınız. Sağ olun, salamat qalın.